Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Tovuzda itkin düşən 13 yaşlı Əfsanə Tağıyeva hələ tapılmayıb. Sfer Ağaz xəbər verir ki, Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan Əqafqaz infoya bildirilib ki, hazırda Əfsanə Tağıyevanın yerinin müəyyən olunması istiqamətində axtarış tədbirləri davam etdirilir. Reportyor, infonun yaydığı məlumatda Tağıyevanın dini qurumlarla iş üzrə Dövlət Komitəsinin Tovuz rayon şöbəsinin müdiri Rasim Tağıyevin qızı olması bildirilib. Onun evdən qaçması ehtimalının olduğu da qeyd edilib. Qeyd edək ki, Tovuz rayon Aşağı Quşçu kənd sakini 2010-cu il təvəllüdlü Əfsanə Tağıyeva may ayının 18-də yaşadığı evdən çıxaraq bir daha geri qayıtmayıb. Həmin şəxsin əlamətləri belədir. Boyu 155 cm, gözlərinin rəngi qara, qara və qısa saçlara malikdir, orta bədən quruluşludur.